Elm və Təhsil Nazirliyinin dəstəyi ilə keçirilən Əlaçı intellektual oyununun 22-ci mövsümünün çəkilişləri baş tutub. Mən Şabran şəhərindən qatılıram. Tofiq Abbasov, 1 nömrəli Tofiq Abbasov məktəbini təmsil edirəm. Əlaçıya uşaq vaxtlarımdan baxırdım. Yəni təsəvvürümə gətirməzdim ki, bu verilişə qatılaram. Bu çox həyəcan hissi keçirirəm. Mənim üçün böyük qürur hissidir bu. Siyəzən şəhər Cəfər Cabbarlı adına 1 nömrəli tam orta ümumi təhsil məktəbindən qatılıram. Uşaqlıqdan bu verilişi izləyirəm və inanırdım ki, bir gün mən də burada olacağam və hal-hazırda buradayam. İnanıram ki, maraqlı oyun olacaq, layiq olan qazansın. Hər kəsə uğurlar. Mingəçevir şəhər Təbiət, Tezət və Humanitar Elmlər Tamamilə Liseydən bu yarışa qatılıram. Uşaqlıq vaxtlarından izləyirdim və hər zaman izləyərkən bu yarışda qatılmağımı istəyirdim. Bu gün də bu yarışda iştirak etdiyim üçün həqiqətən çox xoşbəxtəm. Bu yarış çox həyəcanverici bir yarışdır. Uşaqlar öz intellektuallarını yarışdırırlar. Ümid edirəm günün sonunda qalib mən olaram. Laçın rayon 6 saylı tam orta məktəbdən gəlmişəm. Uşaq vaxtından həmişə xəyalım Əllaçıya qatılmaq idi, amma heç xəyal edə bilməzdim ki, mən Əllaçıya bir gün gələcəm. Bütün yarışçılar, iştirakçılara uğurlar arzu edirəm. İntellektual oyunun keçirilməsində əsas məqsəd müxtəlif sahələrdə dərin biliklərə malik, intellektual potensialı yüksək olan gəncləri üzə çıxarmaq, məktəbləri bu sahəyə maraq göstərməyə həvəsləndirmək və onların asudə vaxtlarını səmərəli təşkil etməkdir.